الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. الله تعالى قرآن بيقول: وما أصابكم من مصيبة فبما كسبت أيديكم ويعفو عن كثير. سن باشدا gelen her bir musibet kazandığımız günahlara göre. Ve her bir belanın, musibetin başlıca sebebi günahlardır. Ve günahların zararları çoktur. Onun çirkin zararları vardır. Kalbe təsir edir. Hemşin insanın günahlar bedenine təsir edir. Ve o zararlardan İbn-i Qayyim Rahimahullah getirir ki, hirvanul ilm, elimden məhrum olmaq. Çünkü elim Allah Teala'nın insanın kalbine koyduğu bir nurdur. Günah ise o nuru söndürür. İmam Şafii Rahimahullah İmam Malik'in karşısında oturarken ve onun zekasını gördüğü zaman onun fəhminin kamilliğini hissettiği zaman deyir ki: İnni ara ennallaha qad elqa ala qalbike nura. Ben görürüm ki Allah Teala senin kalbine nur yerleştirip onu günahın zulmetiyle söndürme. Ve hemçinin zararlardan ruzidən məhrum olmaq. Ruzidən məhrum olmaq. Bir rivayette gelir ki: İnnel abda la yukramu rizqa bir zənbi yusibu. Həqiqətən insan etdiyi günahına göre ruzidən məhrum olur. Necə ki təqva, yani Allah'tan korkmak, günahlardan çekinmek, ruzini cəlb etdiyi kimi təqvanı tərk etmək də kasıblığı getirir. Günahları tərk etmək kimi başka bir şey ruzini cəlb etməmişdir. Yani ruzini cəlb edən, getirən en güclü səbəb təqva, yani günahları tərk etməkdir. Və həmçinin günahların zərərlərindən asi, günahkar insanın qəlbində özü ilə Allah arasında tapdığı bir vəhşət sıxıntıdır. Bütün dünyanın ləzzətləri cəm olunsa, yenə bu sıxıntını aradan qaldıra bilməz. Və bunu kim hiss edir? Bunu qəlbində müəyyən qədər həyat, qəlbi diri olan insan hiss edir. O artıq qəlb ölübsə, leşi nə qədər yaralasan da o leşə təsir etməz. Və həmçinin günahların zərərlərindən bundan sonra insan özü ilə insanlar arasında bir vəhşət, bir sıxıntı hiss edir. Və xüsusilə özü ilə xeyir əhli arasında. Nə qədər bu sıxıntı güclənərsə, bir o qədər də o insan xeyir əhlindən, onların məclislərindən uzaq düşür. Onlardan faydalanmaqdan məhrum olur. Və bir o qədər də şeytanın dəstəsinə yaxın olur. Rəhmənin dəstəsindən uzaq olduğu qədər də şeytanın dəstəsinə yaxın olur. Və bu deməli, insan ne kadar xeyir əhlindən uzaq düşərsə və bir o kadar da şeytanın dəstəsinə yaxın olur və artıq o qəlbində olan o sıkıntı qəlbinə hakim olur və sonra bu özü ilə ən yaxın insanlar arasında baş verir. Öz yoldaşı, öz uşaqları və öz qohumları və bəzən də insan özü ilə öz nəfsi arasında bunu hiss edir. Ona görə sələflərdən biri deyir ki: İnni لَاَعْصِ اللّٰهَ فَاَرَى ذَٰلِكَ ف۪ي خُلُقِ دَابَّةِ وَمْرَاتِ. Mən Allah'a asi oluram ve onun təsirini minimin ve yoldaşımın əxlaqında hissedirəm. Həmçinin Qayyim Rahimahullah diyor ki, bu
günahların zərərlərindən gətirərkən günahların zərərlərindən də biri günahlar deyir, başqasını sənə qarşı cürətləndirir. Günahlar başqasını sənə qarşı cürətləndirir. Həmişə sənə boyun əyən bir insan, sənin sözünü dinləyən bir insan öz yoldaşın, uşağın artıq yəni sözə qulaq asmır. Səbəb, yəni insanın özünə etdiyi günahlardır. Və həmçinin zərərlərdən insanın işlərinin dolaşığa düşməsi, çətinləşməsi. Hansı işə yönəlirsə, o işdə üzünə qapılar bağlanır. Necə ki, Allahdan qorxan, təqvalı olan insanın işləri asanlaşdığı kimi, hara yönəlirsə, o yolda ona qapıların açıldığı kimi, günah isə tam əksinə, günahlar insanın işlərinin çətinləşməsinə və dolaşığa düşməsinə səbəbdir. Kim təqvanı tərk edərsə, Allah Teala onun işlərini çətinləşdirər. Çox qəribədir. Qəribə olan orasıdır ki, insan görür ki, bütün xeyir qapıları onun üzünə bağlanır və işləri çətinləşir, dolaşığa düşür, amma bunun haradan gəldiyini özü bilmir. Və həmçinin zərərlərdən insanın qəlbində hiss etdiyi bir zülmətdir, həqiqi zülmətdir. Necə ki, qaranlıq, zülmət gecədə yola çıxan bir insan o gözləri ilə o zülməti hiss etdiyi kimi artıq o qəlbində o zülməti, qaranlığı hiss edir. Çünki itaət nurdur. Asilik isə bir zülmətdir. Və nə qədər o zülmət güclənərsə və bir o qədər insanın heyrəti, şaşkınlığı artır və bundan sonra insan bidətlərə və zəlalətə və həlak edici işlərə düşürür. Allah qorusun. Və fikir verin, demək, insanın bidətlərə, məsələn, təkfir bidətdir. Yersiz insanın təkfirə yönəlməsi və digər bidət məsələlərə yönəlməsi nəyə görədir? Günahlara görədir, boş yerə deyil. Və insan artıq qəlbində elə zülmət hiss edir ki, və bundan sonra özü də bilmədən təkfirdir, digər zəlalətlərdir və həlak edici işlərə düşür, özü də hiss etmədən. Necə ki, qaranlıq gecədə yola çıxan bir kör insan kimi. Hava qaranlıq və insan özü də kör. Necə yolu qalsın? Və beləliklə də günah sayəsində insanın qəlbi qaranlıqdan sonra, zülmətləşdikdən sonra insan da özü də bilmədən belə bidətlərə, zəlalətə və həlak edici işlərə düşür. Abdullah ibn Abbas radiyallahu anhümə deyir ki, اِنَّ لِلْحَسَنَةِ ضِيَاءً فِي الْوَجْهِ Həqiqətən həsənətin, yaxşı əməlin insanın üzündə bir parlaqlığı vardır. Və həmçinin insanın qəlbində bir nurdur. Və ruzinin genişliyi, bədənin qüvvətlənməsi və insanların qəlbində sevgini qazanmağa səbəbdir. Həsənət, yaxşı əməl. Amma günah isə, asilik isə insanın üzünü qaraldır, qəlbinə zülmət gətirir və bədəni zəiflədir və həmçinin ruzini naqisləşdirir, azaldır yəni və insanların da qəlbinə nifrət düşməsinə, ona qarşı nifrətin yaranmasına səbəb olur. Və həmçinin zərərlərdən günahlar insanın qəlbini və bədənini də zəiflədir. Onun qəlbini zəiflətməsi, bu bəlli bir məsələdir. O ki, qaldı, bədəni zəiflətməsinə isə, çünki möminin qüvvəti, bədənində olan qüvvət qəlbin gücünə, qəlbin qüvvətinə bağlıdır. Nə qədər qəlb güclü olarsa, bir o qədər də bədən güclü olur. Amma facir insan, günahkar insan və yaxud da kafir insan bədəni nə qədər güclü də olsa, amma ehtiyac zamanı ən zəif bir kimsəyə çevrilir. Ehtiyac zamanı ona nəfsi ona xəyanət edir. Bilsən fikirlər, farsların, rumluların bədənlərini, onların bədənlərində olan qüvvəti fikirlər. Necə onların o qüvvəti, qüvvətli bədənləri onlara ehtiyac zamanı necə xəyanət etdi? Amma iman əhli isə həm qəlb, həmçində bədən qüvvəti ilə onları məğlub etdi. Və həmçinin günahların zərərlərindən itaətdən məhrum olmaq. İtaətdən məhrum olmaq. Günahın
Yəni bundan başqa bir zərəri olmasaydı, bu özü kifayət edir günahı tərk etməyə. Günah itaətin qarşısını alır. Sonra onunla başqa bir itaətdən məhrum olur və beləliklə bir günah başqasını digərini gətirir və üçüncü xeyirdən məhrum olur və beləliklə insan nə qədər itaətlərdən məhrum olmuş olur. Və o itaətlərdən biri dünya və içərisində olan hər bir şeydən daha xeyirlidir. Və onun misalı, o insanın misalına bənziyir ki, bir yemək yeyir, o yemək səbəbiylə xəstələnir və o xəstəlik onu nə qədər ləzzətli və dadlı yeməklərdən məhrum edir. İstəsə də yeyilmir. Və həmçində günahlar da insanı nə qədər xeyirli işlərdən məhrum edir. O xeyirli işlərdən biri dünya və içərisindəkilərin daha xeyirlidir. Və həmçinin günahların zərərlərindən günahlar ömrü qısaldır. Ömrün bərəkətini silir. Bu mütləqdir. Çünki yaxşılıq ömrü artırır və facirlik, pislik, günahlar isə ömrü qısaldır. Və həmçinin günahların zərərlərindən günahlar mislini əkir və bir günahdan başqası əmələ gəlir. Yəni, bir günah başqasını doğur və bundan sonra o insana o günahı tərk etməsi, o günahdan ayrılması ona çox ağır gəlir. Necə ki, sələflərdən biri deyir ki, اِنَّ مِنْ عُقُوبَةِ السَّيِّيَ السَّيِّيَةُ بَعْدَهَا Yəni, bir günahın cəzası ondan sonra başqa bir günahın gəlməsidir. Bir yaxşı əməlin mükafatı isə ondan sonra bir yaxşı əməlin gəlməsidir. İnsan bir yaxşı əməl edərsə, onun yanında olan başqa bir yaxşı əməl deyər ki, məni də işlə. Onu etdikdən sonra başqa bir yaxşı əməl deyər ki, məni də işlə. Və beləliklə insanın xeyirli əməlləri çoxalır. Və qazanc çoxalır, savabı artır və günahlar da belədir. Və insan yəni o qədər ibadətə və həmçinin günahları vərdiş edə bilər ki, artıq o əməllər, yaxşı əməllər və yaxud da günahlar insanın nəfsində formalaşan bir yəni, səciyyəyə, təbiətə çevrilə bilir. Artıq ona yapışıq bir sifət olur. Deməli, insan yaxşı əmələ elə vərdiş edir ki, nə vaxt o yaxşı əməli tərk edərsə, onun sinəsi daralır. Və geniş dünya genişliyi ilə ona dar gəlir. Və elə bil ki, o insan sudan ayrılan bir balıq kimi olur, suya yenə qayıtmaq istəyir. O qədər yaxşı əmələ vərdiş edir. Və suya qayıtdığı zaman balıq yəni, sakinləşir və eyni ilə də ibadətə qayıdan insan, ibadətə vərdiş etdikdən sonra ibadətə qayıdan insanın da sevinci, rahatlığı ibadətdədir. Və həmçinin günahkar insan da belədir. Günahkar insan artıq günaha vərdiş etdikdən sonra hər hansı bir pisliyi, günahı tərk etdiyi zaman sinəsi daralır. Və artıq sıxıntı içərisində olur. Onun yolları daralır, yəni şaşkınlıq içərisində olur. Hətta bir çox yəni, fasiklər vardır ki, o günahı ləzzətə görə etmir. Günahı, günahdan ayrıldığı zaman ağrı hissettiyinə görə. O ağrını itirmək üçün günaha qayıdır. Ah, ləzzət yoxdur. Ola bilər birinci günahı getdiyi zaman nəsə ləzzət alsa, amma ondan sonra günahda ləzzət olmur. Və sadəcə günahı o qədər vərdiş etdiyinə görə onu tərk edərkən ağrı hiss edir, ağrını qaldırmaq üçün yenə günaha qayıdır. Deməli, insan ibadətə o qədər yəni, vərdiş edə bilər, onu sevə bilər, onu hər şeydən üstün tuta bilər ki, nəhayət Allah-u Teala öz rəhməti ilə onun üçün mələklər göndərər. Və mələklər hər dəfə o insanı ibadətə yönəldər, həvəsləndirər. Hətta onu yerindən və yatağından qaldıraraq onu ibadətə sövq edərlər. Və həmçinin insan o qədər günaha, asiliklərə vərdiş edər ki, onu sevər və onu digər yaxşılıqlardan üstün tutar və nəhayət Allah-u Teala onun üçün şeytanlar göndərər və o şeytanlar hər dəfə o insanı günaha sürükləyərlər. Və həmçinin günahların zərərlərindən qəlbin asiliyə vərdiş etməsi. Asiliyə o günaha vərdiş etməsi. Və günahların zərərlərindən biri də olur ki, insanın qəlbindən artıq o günahın çirkinliyi soyularaq çıxarılır.
Və artıq o günah onun adətinə çevrilir. Və insanlar ona baxanda belə, o günah üzərində olduğu zaman insanların onu görməsini belə pis görmür. İnsanların onun haqqında danışmasına da pis baxmır. Və bu insanlar kimlərdir? Yəni, o qəddər, yəni, fasiqliyə, asiliyə, günaha yol veriblər ki, yəni, onlar üçün insanların onu günah üzərində görməsi ləzzətdir. Hətta deyir, onlardan biri etdiyi günahı ilə övünür, fəxr edir. Bilmədik, insanların bilmədiklərini insanlara danışır. Və deyir ki, filan kəs, mən filan yerə getdim, filan əməli gördüm. Və belə insanlar bağışlanmazlar. Yəni, nə demək bağışlanmazlar? Yəni, onların önünə tövbə qapısı bağlanır. Çox vaxtı belə insanlar tövbəyə müvəffəq olmurlar. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Kullu ümməti muafə illəl mücahirin. Ümmətimin hamısı bağışlanacaqdır mücahirlərdən başqa. Mücahir ələb lüğəvi mənası bir işi aşkarda etməyə deyilir. Amma hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem verdiyi tərif nədir? İcihar deyil, o deməkdir ki, ən yəsturallahu l-abdə thumma yusbihu yafdahu nəfsəhu. İnsan günah etdiyi zaman Allah Teala onun günahının üstünü örtür, heç kəs bilmir və sonra insan öz-özünü rüsva edir. Və deyir ki, ey filan kəs, mən filan işləri gördüm və yəni Allah Teala onu örtdüyü halda özü o pərdəni yırtır. Ki, belə insanlar bağışlanmazlar, yəni tövbəyə müvəffəq olmazlar. Çünki Allah Teala'nın sənin günahının üstünü örtməsi özü bir nemətdir, özü bir rəhmətdir. Çünki heç kəs səni barmaqla göstərmir ki, filan kəs filan günahın sahibidir. Ona görə insan onu danışamalıdır. Və həmçinin günahların zərərlərindən günahlar insanın alçalmasına səbəbdir. Günah insanın Rəbbi qatında alçalmasına və Allahın gözündən düşməsinə səbəbdir. Həsən Əl-Basri rəhiməllah buyurur, Hənu aleyhi fəəsəvm və ləu'azzu aleyhi ləəsəməvm. Deyir, o insanlar, günah edən insanlar, Allahın gözündən düşdükləri üçün onlar günah edirlər. Əgər onların Allah qatında dəyəri olsaydı, Allah onları qoruyardı. Əgər insan Allah qatında alçalarsa, dəyərsiz olarsa, onu heç kəs qaldıra bilməz. Allah qala buyurur, Həcc surəsi 18-ci ayədə, وَمَنْ يُهِنِ اللّٰهُ هَمَا لَهُ مِنْ مُقْرِمٍ Allahın alçaqlığını kimsə örməkləndirə bilməz. Yəni, insanlar bir o insanı zahirdə alqışlasalar da, təzim etsələr də, ona olan ehtiyaclarına görə və onun şərdindən qorxduqlarına görə onu təzim etsələr də, ucatsalar da, amma o insan, o insanların qəlbində ən aşağı, ən alçaq bir kimsədir. Və həmçinin, yəni insan o qədər günahı işləyər ki, artıq günah o insanın gözündə balacalaşar və insanın da günahı balaca görməsi o insanın həlakının əlamətidir. Çünki günah insanın gözündə nə qədər balaca olarsa, bir o qədər də Allah qatında böyüyür. Buxarın səhih əsərində İbn-i Məsud radiyallahu anhdan gələn rəvayətdə deyir ki, İnnəl müminə yaradunubə kəənnəhə fi asli cəbəni yaxab ən yaqa aleyh. Mümin insan günahlarını necə görür? Elə bil ki, bir dağın aşağısında oturub, o dağ qədər görür. Bu deyəkə dağ onun üzərinə uçacaqdır. Günahını o qədər böyük görür mümin insan. وَإِنَّ الْفَاجِرَ يَرَى ذُنُوبَهُ كَذِوَّابٍ وَقَعَ لَا اَنْفِ فَقَالَ بِهَا كَذَا فَقَارٍ Ama facir insan isə günahlarını burnunun ucuna qonan bir milçək kimi görür və əli ilə də belə edir, yəni uçur, yəni çox yüngül görür. Və həmçinin günahların zərərlərindən qeybətin itməsidir. Günahların zərərlərindən biri günahlar insanın qəlbində olan qeyrət odunu, qeyrət alovunu söndürür. Hansı ki, o qeyrət insanın salih olması üçün, insanın həqiqi yaşaması üçün bir maddədir. Qeyrət onun hərarəti və alovudur. Və onun sayəsində insanda olan
qeyrət sayəsində insanda olan bütün çirkin sifətlər ondan uzaqlaşır, təmizlənir. Necə ki, körük qızılın, gümüşün, dəmirin pasını, çirkabını təmizlədiyi kimi, insanın da qeyrəti insanda olan bütün pis sifətləri, çirkin sifətləri ondan uzaqlaşdırır və təmizləyir. Və insanlar içərisində ən şərəfli olan və himmə, iradə baxımından ən uca kimsə özü və xüsusi əhli və ümumi insanlar üçün qeyrətli olan bir kimsədir. Və buna görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ümmət üçün ən qeyrətli kimsə idi. Allah Rasulü sallallahu aleyhi və səlləm öz ümməti üçün ən qeyrətli kimsə idi. Və Allah Teala ondan da qeyrətlidir. Necə ki, səhih hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Ətəəcəbunə min qeyrəti səad, məgər siz Sa'd radiyallahu anhunun qeyrətindən təəccüblənirsiniz, Lə'ənə əğyəru min, mən ondan da qeyrətliyəm. Vəllahu əğyəru minni, və Allah məndən də qeyrətlidir. Yəni bu hədislər, bu hədis nəyə cəm edir? Qeyrətlə və çirkinliyin kərahətini, yəni nifrət, yəni günahın kərahətini, pisliyini nifrət etmək və beynə məhəbbətül udrun ləzi yucibu kəməl adl və digər hədisdə isə yəni Allah Teala'nın üzrü istəməsini yəni hədis ona dəlalət edir. Çünki o da səhih hədisdir. Lə əhədun əğyər min Allah, Allahdan daha qeyrətli kimsə yoxdur. Min əcli dəlikə harraməl fəvahiş. Yəni buna görə Allah Teala zahiri və batini bütün fuhuş işləri haram etmişdir. وَلَا أَحَدَ أَحَبْ اِلَيْهِ الْعُدْرُ مِنَ اللّٰهِ Və Allah Teala'dan da üzrü daha çox sevən bir kimsə yoxdur. Allah Teala'dan üzrü daha çox sevən bir kimsə yoxdur. مِنْ اَجْلِ ذَٰلِكَ اَرْسَلَ الْرُسُولُ مُبَشِّرِينَ وَمُنْذِرِينَ Və buna görə də qorxudan və müjdəliyən rasullar göndərilmişdir. وَلَا أَحَدَ أَحَبْ اِلَيْهِ الْمَدْحُ مِنَ اللّٰهِ Və Allah Teala'dan daha çox təlifi sevən yoxdur. Min əcli dəlik əfnə alə nəfsi və buna görə də Allah Teala özünü tərifləmişdir. Elhamdülillahi Rabbil aləmin. Deməli, bu hədislərdən qəsd olunan və nə qədər insan günahlara qarışarsa, günahlara çox yer verərsə, bir o qədər də insanın qəlbindən özünə, ailəsinə, ümumi insanlara qarşı olan qeyrət alınır, qaldırılır. Və qad tadrufu bil qalb ciddən hətta lə yəstəbəadə dəlikəl qəbiyyə. Yəni, o qeyrət, o qeyrətdən sonra zəifləyir. Zəifləyir ki, artıq insan çirkin olan bir şeyi çirkin görə bilmir. Nə özündə, nə də başqasında. Və insan bu hala çatarsa, artıq o insan həlak qapısına daxil olmuşdur. Və həmçinin günahların zərərlərindən da'fı ta'zim illəhi ta'alə Allaha olan təzimin zəifləməsi və günahların cəzalarından da bir də odur ki günahlar insanın qəlbində Rəbbə, Allaha olan təzimi zəiflədir istəsə də istəməsə də əgər insanın qəlbində təzim Allaha hörmət olsaydı, Allaha ucaqlı olsaydı İnsan günahlara cürətlə yönəlməzdi. Deyə ola bilsin, kimsə məğrur insan, aldanmış bir insan deyə bilər ki, məni günahlara yönəldən, günaha düşməyimə səbəb olan Allahın rəhmətinə ümid etməyimdir, gözəl zəndə olmağımdır, gözəl ümid etməyimdir. Yəni, qəlbimdə o təzimin zəif olması yox, mənim gözəl ümidimdir. Yəni, bu, İbn-i Qayyim Rəhimə Allah deyir ki, bu, o insanın öz-özünü aldatmasıdır. Çünki insanın qəlbində təzim olarsa, bu təzim Allahın haram etdiyi şeyləri təzim etməyi gərəkdirir. Və bu təzim insanla günahlar arasına girməlidir. Və o insanlar ki, cürətlə günahlara yönəlirlər, onlar Allahı haqqı ilə dəyərləndirməmişlər. Necə o insan Allahı haqqı ilə dəyərləndirə bilər və özü isə
günahlara cürətli şəkildə yönəlir və Allahın əmri və qadarası onun üçün dəyərsizdir. Bu qeyri-mümkün. Əgər Allahın əmri və qadarası insan üçün dəyərsizdirsə, ona biganə yanaşırsa, insanın qəlbində o deməkdir ki, təzim yoxdur. Çünki Allahı təzim edən insan əmrləri təzim etməlidir. Əgər bir insan ibadətlərini, əməllərini onu təzim edir, vaxtı-vaxtında onu qoruyur və həmçinin qadağaları təzim etmək nə deməkdir? Onlardan çəkinmək, onlardan uzaq olmaq. Deməli, əgər bir insan əmri təzim edirsə, o deməkdir ki, o insan əmr edəni təzim edir. Onu əmr edəni ucaldır. Və həmçinin qadağanı təzim edir, ondan çəkinirsə, haramdan çəkinirsə, deməli, o insan onu haram edəni ucaldır. Yox, əgər insan bir yana yanaşırsa, o əmr edəni də təzim etmir və həmçinin haram edəni də, qadağan edəni də ucaqmamış sayılır. Və həmçinin bunun bəzi zərərlərindən də olur ki, Allah Teala o insanın heybətini, elə ki, o insanın hörmətini insanların qəlbindən çıxarır. O insan Allahın əmrinə qarşı bir yana yanaşdığına görə və asanlıqla günahlara düşdüyünə görə insanlar da onu saymır. Və insanlar da ona bir yana yanaşır. Niyə? Çünki sən Allahın əmrini aşağıladığına görə insanlar səni aşağılayır. فَعَلَى قَدْرِ مَحَبَّتِ الْعَبْدِ لِلَّهِ يُحِبُّهُ النَّاسِ Demək, insanın qəlbində Allah sevgisinə görə nə qədər insan Allahı sevərsə, bir o qədər də başqa insanlar onu sevər. Və insan nə qədər Allahdan qorxarsa, bir o qədər də insanlar ondan qorxar, onu hörmət edir. وكيف ينتهك عبد الحرمات لا ويطمع الا ينتهك الناس حرماته necə ola bilər ki insan Allahın haramlarını pozsun, yırtsın və sonra özünün haramları yırtılmasın insanlar tərəfindən pozulmasın. Am kayfa yahun alay haqqullah wa la yahunuhu yuhawinuhu Allah ala nas necə ola bilər ki insana Allahın haqqı aşağı yüngül gəlsin və sonra o insan O insanı Allah Teala insanların gözündə düşürməsin. Deməli, bu da müvafiq bir cəza olar. Və Allah Teala öz kitabında günahların cəzalarını zikr edərkən buna işarə etmişdir. Allah Teala Nisa surəsində buyurur ki, "Vallahu arkasahum bimə kəsəbu." Yəni onlar qazandığı günahlara görə Allah Teala onları təpəsi aşağı çevirdi. Başı aşağı, yəni əvvəlki vəziyyətinə qaytardı. Və hatta alə qulubihim və həmçinin onların qəlblərini örtdüyü mühürlədi günahlarına görə və ənnəu nəsiyəhum kəmə nəsu onlar Allahı unutduqları kimi Allah onları unutdu və onlar Allahın dinini aşağıladıqları kimi Allah da onları aşağıladı və onlar Allahın əmrini zay etdiyi kimi Allah da onları zay etdi və buna görə Allah Teala məxluqatın ona səcdə etməsi ayəsində Həcc surəsi 18-ci ayədə buyurur: "Və men yuhinnillahu fəmaləhu min mukrim." Allahın alçaltdığı kimsəni heç kəs qaldıra bilməz, hörmətləndirə bilməz. Və onlara səcdə etmək aşağı gəldiyinə görə, səcdəyə biganə yanaşdığına görə Allah da onları alçaltdı. Və ona görə onları da qaldıran yoxdur, hörmətləndirən yoxdur. وَمَنْ ذَا يُكْرِمُ مَنْ اَهَانَهُ اللّٰهِ اَوْ يُهُنُ مَنْ اَكْرَمَهُ اللّٰهِ Allah Teala'nın hürmetlendirdiğini kim alçaldabilir? Veyahut Allah Teala'nın alçaktığını kim hürmetlendirebilir? Ve hemçinin günahların zararlarından insanın özünü unutması. İnsanın özünü unutması ne demektir? Günahların zararlarından da bir de olur ki hem Allah Teala insanı unudur Və həmçinin Allah Teala qulunu tərk etdiyinə görə qulunu özü ilə nəfsi arasında, özü ilə şeytan arasında tərk etdiyinə, yardımsız buraxdığına görə insan özünü unudur. Və burada da artıq qurtuluş olmayan, nicat olmayan bir həlak ortaya çıxır. Allah Teala Həşr surəsi 18-19-cu ayələrdə buyurur: "Ya eyyuhellezine amenu ittaqullah və tanzur nefsun ma qaddemet li gad." Ey iman gətirənlər, Allahdan qorxun, təqvalı olun və hər bir kəs sabahı üçün nə hazırladığına baxsın. Yəni, Allah qiyaməti sabah adlandırır. Yəni, görün ki, nə qədər yaxındır.
sabahı üçün nə hazırladığına baxsın. Vattaqullah innallaha xabirun bimə təəməlun və Allahdan qorxun, həqiqətən Allah Teala sizin etdiklərinizdə xəbərdardır. Və lə təkunu kəlləvinə nəsullaha fəənsəhum ənfusəhum. O kəslər kimi olmayın ki, onlar Allahı unutdular. Allah onlara özlərini unutdurdu. Ulaikə humul fəsiqun. Məhz onlar fasiqlər. Allah onlara özlərini unutdurdu. Nə deməkdir özlərini unutdurdu? Yəni Allah Teala o insanlara öz xeyirlərini unutdurur, öz məsləhətlərini unutdurur. Və bundan sonra insan bilmir öz xeyri hardadır. Öz məsləhəti hardadır, bilmir və buna görə də xeyirlərdən məhrum olur. Və həmçinin Allah Teala o insana öz zərərlərini unutdurur. Və onu bilmədiyinə görə insan özü zərərə düşür. Və həmçinin günahların zərərlərindən Məqabbətül abd bu'd anil müminin. Yəni müminlərdən uzaq olmağın fəsadı. Müminlərdən uzaq düşmək. Bir insan müminlərlə yoldaşlıq etməzsə, onu ötürərsə, iman dairəsindən çıxarsa, artıq Allahın müdafiəsindən kənarda olur. Çünki Allah Teala müminləri müdafiə etməyə söz verir, onları qorumağa söz verir. وَفَاتَ كُلُّ خَيْرَ اَتَّبَهُ اللّٰهِ فِي كِتَابِهِ عَلَى الْا۪يمَانِ Və həmçinin iman üzərində Allah Teala nə ki mükafatları tərtib edirsə, insan bununla, günaha yol verməklə bu mükafatlardan məhrum olur. Və bu mükafatlar da iman üzərində tərtib olunan, yaranan mükafatlar yüzdən yuxarıdır. Və onların hər biri, hər bir hislət dünya və içərisində olanlardan daha xeyirlidir. Nə qədər bu da ayələr vardır ki, o imana, iman üzərində yaranan mükafatlara dəlalətdir. Onlardan biri ən böyük mükafatdır. Nisa 146 Allah Teala buyurur: "Və səufə yu'tillahu l-mu'minina əcran azimə." Allah Teala sonra möminlərə böyük mükafat verəcəkdir. Həc 38-də Allah Teala onları, möminləri dünya və axirət şərlərindən qorumağını, dünya və axirət şərlərini onlardan sovuşdurmağı söz verir. İnnallaha yudafi anillezina amanu. Allah Teala iman gətirənləri müdafiə edir. Və insan günahın çoxluğuna görə, miqdarına görə bu qorunmadan məhrum olur. Və həmçinin onlar üçün ərşi daşıyan mələklərin istiğfarı vardır. Və insan günaha düşməklə bundan məhrum olur. Gafir surəsi 7-ci ayədə Allah Teala buyurur: "Əlləzîne yəhmilûnəl arşə və men havləhu yüsəbbihûnə bihamdi rabbihim və yu'minûnə bih və yəstəğfirûnə lillezîne âmenû." Ar-Rahmanın arşını daşıyan mələklər və onun ətrafında olanlar Allaha həm də dərək şəhərinə təriflər deyərlər, təqdis edərlər və Allaha iman gətirənlər və iman gətirənlər üçün Allahdan bağışlanma diləyərlər. Və bu nə qədər bu iman üzərində yaranan xeyirlərdir və günah sayəsində və günahın miqdarına görə insan bu xeyirlərdən məhrum olur. Yəni, xülasə odur ki, iman hər bir xeyirə səbəbdir. Dünyada və ahirətdə elə bir xeyir yoxdur ki, onun səbəbi iman olmasın. Dünyada və ahirətdə hər bir şərdin, pisliyin səbəbi isə imansızlıqdır. Fəkeyfə yəhun əl-əbdən yərtədir ki, yəni yuxurucu mündəriyyət iman. Necə ola bilər ki, insanı iman dairəsindən çıxaran bir şeyi işləmək insana asan gəlsin və tam çıxmasa da, yəni müsəlman dairəsindən çıxmasa da, yəni bu günahlar insanı möminlik dairəsindən çıxarır. Və sonra insan davam edərsə, israr edərsə, qorxu vardır ki, onun qəlbini pas bağlayar, yəni günahlar onu qaplayar və onu bütövlüklə İslam dairəsindən də çıxara bilər, Allah qorusun. Və buradan da sələflərin qorxusu daha da çoxalmışdır. Şəhələ bununla kifayətlənir. Şəhələ ardı var. Allah qələşifələməsin. Səhələ bələliyyə.